Salam əziz izləyicilərimiz, Dəf Gümüşov layihəsi bugün Neftçala rayonu Beşdalı kəndindədir. Gəldik ki, görək bu kəndin sakinləri gün ərzində nə işlə məşğul olurlar, əsas məşğuliyyətləri nədən ibarətdir? Nə gözləyirsən, çək də nə kürəyə? Deyəsən, ASTV-dən gəliblər. Qaçın müsahibə verim. ASTV-dən gəlmişsiniz? Yox, ay baba, biz Dəf Gümüşov layihəsindən gəlmişik. Dəf kimi nədə? Dəf Gümüşov layihədir. Nə layihədir? Nə arasınız orada? Biz gedirik kəndlərə, sakinlərlə maraqlanırıq. Aha. Görək o kəndin... Saxla, çox uzağa girmə. Xəstə adamam, yoruluram. Mən müsahibə vermək istəyirəm. Yerimizi dəyişə çıxaq gedək buradan, bu axsaqqal bizdən uzaqlaşsın. Onlar müsahibə almağa heç hövsənəm yoxdur. Bu qız qaçdı ki, mən müsahibə verdim. Hey, bu axsaqqaldan yaxşı qıcanımız gün gəldi. İndi qəşən bir dənə reportaj hazırlayaq. Bunu məndən müsahibə almayacaq bu. Bu, buralarda protezimi itirmişəm, görməmsən. Protezim burada nə gəsir? Bax, buradaydım da, dedim bak ki, protezim burada. Hət olmasa, hə gedin protezinizi başqa yerə. Mən protezimi axtarım, gələcəm. Hə gedin, görün, orada nəsə ağarıb, gedə bilərik evimizə. Yoruldur yaman üçünlər. Hə, bala, buradayım mən, gedmə bir yerə. Mən müsahibə verim, ha, işsən çıxır. Ayba, buyur, buyur. Deyəsən, ürəyin dolu bürək, sənin sözlə dolu. Dolu da sözü, dolu da sözü. Bu nədir yazıb qoyum sonra dərkimi? Dərkimi sordu, dərk, rahim. Hə, buyur. Yaxın tut biraz. Yaxın tut, ağzıma sokma. Bəz bəyəndir. Deməli, bala, kəndimizin qazı yox. Dədə baba kürümüzü bizə pulla satırlar. Bostanımız quruyub. Xiyar əkmişəm. Xiyar sapsalıb susuzluqdan, bu nağırmaq olar buna bala, bir çare qoysunlar da buna. Ay baba, darıxdırma özü, mənə yolum uzaqdır. Gəl gedək, hələ yolda danışarsan, bəl, gedək.